Kalabalık da ne fikirləşir sən? Herkesə salam. Dekabrın 14-dündən ciddi karantin rejimi girir. Ona görə də papaqlanz olaraq biz də online xidmət göstəricəyik. İndi adıma bir sual verərlər ki, sizin başqa restoranlarla fərqiniz nədir? Qiymətlər, sürətli çatdırılma, dadlı yeməklər və super kampaniyalarınız. Məsələn, 35 manatlıq kampaniyamızın içində nə var? 4 nəfərlik saat, pendiri, turşusu, çoban salatı, litrli kola, fanta, bir də 0,5 araq. Necədir? Ama sonra nə bilim 15 manatlıq kampaniya, 6 manatlıq kampaniya, pizza, litrli kola ilə. Aşıq. Allah. Mən hələ menyudakı qiymətlərdən danışmıram. Su qiymətdə qardaş 50 manata gətir götür. 24 saatdakı onlayn. Alo. Var, var. 15 dəqiqə ordadır. Yığışdır da növbət az gəldi. Vüqar. Bakıda həsrəti, Bakı ləhcəsi üçün. Ən maraqlısı budur ki, ayıl qar. Bakıda həsrəti, Bakı ləhcəsi üçün. Bakıda həsrəti, Bakı ləhcəsi üçün.